Əziz tərəf müqabilimiz, biz çox düşündük. Bu il sizə nə hədiyyə bəxş edək ki, sizə olan dərin hörmətimizi, böyük sevgimizi və bankımızla əməkdaşlıq etdiyinizə görə sizə nə qədər minnətdar olduğumuzu bütövlükdə əks etdirə bilsin. Dünyanın bütün hədiyyələri, çiçəkləri, təamları belə bu hisslərimizi sizə tam şəkildə çatdırmaq üçün yetərsiz olardı. Ona görə qərar verdik ki, bu il sizə göndərməli olduğumuz hədiyyələri də əlimizə alıb, vətənimiz üçün qiymətsiz xidmətlər göstərmiş böyüklərimizin əlini öpməyə gedək. Onların qarşıdan gələn yeni ilini təbrik edək, onlarla biraz zaman keçirək, xatirələrini dinləyək və bir daha ölkəmizə, vətənimizə göstərdikləri xidmətlərinə görə onlara dərin hörmət və minnətdarlığımızı dilə gətirək. İl boyu sizə Paşabankın biznes mərkəzlərində xidmət göstərən Paşabanklılarımız bu dəfə yola çıxaraq Bakı və Abşeronda yaşayan Böyük Vətən Müharibəsi veteranlarının qapılarını döydülər və onlara sizdən salam və bayram sovqatları gətirdilər. Yaşları 80-ləri ötmüş bu gözəl insanların nə qədər sevindiyini, bizim isə nə qədər gözəl hisslər keçirdiyimizi, ürəklərimizin necə isindiyini sizə sözlə söyləmək çətin olacaq. Bu il Paşabankın yeni il hədiyyəsi olaraq sizə bu əziz həmvətənlərimizin xeyir duasını və minnətdarlığını göndərmək. Qoy 2019-cu il sizə yalnız sevinc, yalnız xoşbaxtlıq, xeyir dua və bol ruzi gətirsin. Yeni iliniz mübarək, əziz tərəf müqabilimiz. Sağ olun ki, varsınız. Sağ olun ki, bizimləsiniz. Böyük sevgilərimiz və dərin təşəkkürlərimizlə Paşabankım.